Dəfələrlə çəkilsə də, göstərilsə də, daha bir şey xatırlatmaq istəyirəm. Sağda Şabran rayonunun məscidi və solda keçmiş icra, keçmiş millət vəkili Tahir Süleymanovun evidir. Yolun tən ortasında qanunsuz olaraq bir trampolin də düzəldiblər. Yəni deputat narahat olmasın deyə. Məsələ tək bununla bitmir. Yaxınlıqda gördüyünüz kimi ətrafda stadion var. Baxın və Süleymanov müəllim bütün bu stadionu da alıb bizə çatan məlumata görə. Hal-hazırda kənarlarını hasarlayıblar və dostlar çox maraqlıdır ki, mənim internetim belə çox kobud şəkildə pozuldu. Bilmirəm nədəndir. Amma çox belə bir ilk dəfədir belə halına rastlaşıram. Nəysə dostlar. Baxın bu sol tərəfdəki həmin bu stadion ərazisinin yerinə gəl bağlayıblar. Tahir Süleymanovun olduğu bildirilir. Rayon cəmaat tərəfindən. Və yolun tən ortasında da bu qanunsuz trampolin qoyulub. Hansı ki cəmaata əziyyət verirlər. Qoy bunların qapısından keçəndə kimsə birdən bunlar narahat olmasınlar. Məsələ budur. Baxın. Bu bizim Şabran kimi bir rayonun millət vəkilinin evi və bu yerin göyün sahibi, belə deyək ki, Allahın evi. Və məsələ budur ki, ona görə də belə adamlar öz evləri Allahın evindən böyük olanda beləcə. Və bunlar ona görə də Allahlıq iddialarına düşürlər. Baxın öz evlərinə necə baxırlar, amma məscidin Şabrandayıq, əziz dostlar, Tahir Süleymanovun və onun yaxın ətrafının, qohumlarının fəaliyyəti barədə çox geniş məlumatlarımız var. Çalışacağım onları bir-bir sizin diqqətinizə çatdırım. Bu evində onları Tahir Süleymanov ilə məxsus olunur. Yəni, bayaq göstərdiyim stadionun həyətində tikilib. Baxın, bu da Allahın evi ilə millətin vəkilinin evi.